Hoş gördük değerli izleyiciler, salamlayırıq sizi. Yenidən Dünya gündeminin ən maraqlı xəbərləri ilə qarşınızdayıq. Mən də hər kəsi ürəkdən salamlayıram, xoş gördük deyirəm və keçid alıram xəbərlərimizə. İsveç kralı 16. Karl Gustav üzərində planlaşdırılmış ürək əməliyyatı keçirilib. Bu barədə Kral Məhkəməsinin mətbuat xidməti məlumat yayıb. Məlumatda əməliyyat plan üzrə keçdiyi və kralın özünü yaxşı hiss etdiyi bildirilib. Bundan əvvəl kralın iştirakı ilə fevralın 20-sindən martın 3-ünə də planlaşdırılan tədbirlərin yazın sonuna qədər təxirə salındığı bildirilmişdi. Xatırladaq ki, kral 16. Gustav 1973-cü ildə 27 yaşında taxta çıxıb, o artıq ölkə tarixinə ən uzun müddət hakimiyyətdə olan monarx kimi daxil edilib. Konstitusiyalı monarxiya olan İsveçdə kral yalnız təmsilçilik funksiyalarına malikdir. Təşəkkür edirəm Aynur. Davam edirik xəbərlərimizə. İtaliyada qışın yağıntısız keçməsi ölkənin yenidən quraqlıqla üzləşməsi ehtimalını artırır. The Guardian nəşri bu barədə məlumat yayıb. Ekoloqların sözlərinə görə Alp dağlarında yağıntıların mövsüm normasının yarısından da az olması ölkədə quraqlıq təhlükəsi yaradır. Alp dağlarında qarın həcminin 53% azalması çayların su ehtiyatının səviyyəsinin enməsinə səbəb olub. Yağıntının olmaması və yüksək atmosfer təzyiqi nəticəsində Venesiyanın bəzi kanallarında su normal səviyyədən yarım metrədək aşağı düşüb. Kanallarda qayıqların və su taksilərinin hərəkəti çətinləşib. Meteoroloqların son proqnozuna görə yaxın günlərdə Alp dağlarında güclü qar və yağışlar gözlənilir. Növbəti xəbərimizlə davam edirik. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca Hatayda baş verən 6,4 və 5,8 bal gücündə zəlzələlərdə 18 ağır olmaqla 294 nəfərin yaralandığını açıqlayıb. Fəxrəddin Qoca həmçinin Hatay mərkəzli zəlzələdən zərər çəkənlərin Səhra xəstəxanasında da ziyarət edib. O, mərkəzi Defne rayonunda 6,4 bal gücündə zəlzələdən sonra Hatay Təhsil və Araşdırma xəstəxanasında qurulan Səhra hospitalında olub. Səhiyyə Naziri Kahramanmaraş mərkəzli zəlzələlərdən sonra bəzi səhiyyə müəssisələrinin xidmətlərini davam etdirdiyini, Hatay mərkəzli zəlzələdən sonra bəzi çatların meydana gəldiyini və bu anda təfərrüatı ilə araşdırıla bilməyəcəyini qeyd edib. Təşəkkür edirəm Aynur. Davam edirik. Birləşmiş Millətlər Təşkilatı üzv dövlətləri zəlzələlərdən sonra Türkiyə və Suriyaya başladılan yardım kampaniyasına daha tez tövbə verməyə çağırıb. Demək, gündəlik mətbuat briefingində çıxış edən BMT baş katibinin sözçüsü Stefan Dujarik Hatayın Defne rayonunda baş verən zəlzələyə toxunaraq bölgədəki risklərin böyük olduğuna işarə edib. Əməyə keçən ölkələrə təşəkkür edən BMT rəsmisi insan həyatının risk altında olduğunu və bu səbəbdən də yardımların sürətləndirilməsinin vacibliyini vurğulayıb. O həmçinin qeyd edib ki, BMT-nin yerlərdəki personalının sayı da artıb və personal koordinasiya rolunu oynayır. Hatırladaq ki, fevralın 14-də BMT Suriyada zəlzələdən zərər çəkənlərə 397,6 milyon dollar humanitar yardım göstərməyə çağırıb. Eyni zamanda BMT 9-16 fevral tarixlərində 143 humanitar yardım maşınının Babül Hava və Babül Salam sərhəd qapılarından ölkəyə daxil olduğu barədə məlumatı paylaşıb. Davam edirik. Türkiyə və Suriyada zəlzələrdən zərər çəkmiş uşaqlarla davranış təlimatları və onlarda baş verə biləcək problemlər qısa icmal formasında nəşr edilib. Təlimatları Böyük Britaniyanın Manchester Universitetinin tədqiqatçıları hazırlayıblar. İcmal türk, ərəb və ingilis dillərində nəşr edilib. Hazırlanmış 2 səhifəli broşura audio və video yazı kimi internet saytında da yerləşdirilib. Tədqiqatçılar bu məsləhətləri valideynlərinin və baxıcılarının işinə kömək edəcəyini düşünürlər. Təlimatda qeyd edilib ki, uşaqların stresə necə reaksiya verə biləcəyi yaşlarına və sosial-iqtisadi amillərinə görə dəyişə bilər. Bununla belə ağır stresə səbəb olan hadisələr qarşısında bəzi ümumi reaksiyalar da mövcuddur. Bunlara baş ağrısı, mədə ağrısı, iştahsızlıq, yatmaqda çətinlik çəkmək, kabuslar, valideynlərdən yapışmaq, tez-tez ağlamaq, tək qalmaq qorxusu daxildir. Tədqiqatçılar zərər çəkmiş uşaqlarla həssas davranılmalı olduğunu da burada xüsusilə qeyd ediblər. Təşəkkür edirəm faydalı xəbərin üçün. Davam edirik. Qlobal istiləşmə yalnız insanlara deyil, heyvanlar və bitkilərə də mənfi təsir göstərir. Bəzi sürünənlərdə yeni doğulan nəslin cinsi yumurtaların inkubasiyası, daha doğrusu inkubasiya temperaturu ilə qismən müəyyən edilir. Avstraliyada rast gəlinən əjdaha adlı bir kərtəngələ növü üzərində bununla bağlı araşdırma aparılıb.
Tədqiqat zamanı məlum olub ki, həmin kərtənqələlərin genetik olaraq erkək kimi doğulmalı olan növlərinin müəyyən bir inkubasiya temperaturunda cinsi dəyişir və nəticədə yumurtadan dişi kərtənqələ çıxır. Beləliklə, alimlər dünya istiləşdikcə həmin kərtənqələlərdə erkəklərin getdikcə nadir halda doğulacağından və bunun nəticəsi kimi həmin növün kökünün kəsiləcəyindən ehtiyatlanırlar. Tədqiqatçıların fikrinə görə isə iqlim dəyişikliyi həm də mövsümi sinxronizasiyanı hiss olunacaq dərəcədə pozur. Maraqlı məlumatın üçün təşəkkür edirik günə və devam edirik növbəti xəbərimizlə. Hatayda baş verən 6,4 bal gücündə zəlzələ zamanı təşviş keçirən əslən Suriyadan olan Julia Kikuni adlı qadın böyük qorxu ilə özünü çölə atıb. Nəticədə hamiləliyinin 34-cü həftəsində olan qadının doğum sancısı başlayıb. 22 yaşlı Kikuni yarım saat sonra Səhra xəstəxanasında ikinci övladı olan qızını dünyaya gətirib. Ana və körpənin vəziyyətlərinin yaxşı olduğu bildirilib. Ana Julia Kikuni və körpə sonraki saatlarda Adana şəhər xəstəxanasına köçürülüblər. Belə hörmətli tamaşaçılar, bu da sizə çatdıracağımız sonuncu xəbər idi. Sizinlə sağlaşırıq. Sağ olun, salamat qalın. Hələlik.